Azərbaycanda uzun illərdir müxtəlif formalarda təzahür edən gender məsələləri ilə bağlı problemlər hələ də qalmaqdadır. Azərbaycan Respublikası Prezidentinin 2012-ci il 29 dekabr tarixli fərmanı ilə təsdiq edilmiş Azərbaycan 2020 Gələcəyə Baxış İnkişaf Konsepsiyası çərçivəsində bu problemlərin böyük ölçüdə həll olunacağı gözlənilirdi. Azərbaycan 2020 Gələcəyə Baxış İnkişaf Konsepsiyasında deyilirdi. Ölkədə gender bərabərliyinin təmin edilməsi məsələsi diqqət mərkəzində saxlanılacaq və onun həll istiqamətində müvafiq tədbirlər gerçəkləşdiriləcəkdir. Bu sahədə dövlət siyasətinin əsas istiqamətlərini gender əsaslı zorakılıq hallarının qarşısının alınması üzrə tədbirlərin görülməsi, qadınlar və kişilər üçün əmək bazarında bərabər imkanların yaradılması, qadınların işdə irəli çəkilmək, rəhbər vəzifə tutmaq imkanlarının daha da genişləndirilməsi təşkil edəcək. Abzas media məsələ ilə bağlı Azərbaycan Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinə sorğu göndərib. Sorğuya verilən cavab bəlli olub ki, bu istiqamətdə dövlət proqramları hazırlansa da tətbiq olunmayıb. Qurum sorğuya cavab olaraq bildirib ki, statistik rəqəmlərdə idarə etmə və qərar qəbul etmədə qadınların təmsilçiliyinin artdığını deməyə əsas verir. 2005-ci ildə parlament seçkilərində qadınlar 11,2% təşkil edirdisə, 2020-ci ildə bu rəqəm artaraq 18,2% olub. 2004-cü ildə keçirilən bələdiyyə seçkilərində bələdiyyə üzvü olan qadınlar 4% idisə, 2019-cu ildə bu rəqəm 39%-ə çatıb. Qadınların sahibkarlıq fəaliyyətinə cəlb edilməsi, kiçik və orta biznesin inkişafı, iştirakinin artırılması və öz bizneslərini yaratmaq istiqamətində maarifləndirilməsi məqsədi ilə təşviqat kampaniyaları və dəstək tədbirləri həyata keçirilib. Sahibkarlar arasında qadınların xüsusi çəkisi son 10 ildə 3 dəfə artaraq 27%-ə çatıb deyə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi sorğuya cavab verib. Qeyd olunub ki, Azərbaycanda kişi və qadınlar üçün bütün sahələrdə bərabər imkanların yaradılması, gender stereotiplərinin aradan qaldırılması, qadın hüquqları ilə bağlı qanunvericiliyin təkmilləşdirilməsi, əhali arasında gender bərabərliyi və qadın hüquqları haqqında məlumatlılığın artırılması məqsədi ilə Azərbaycan Respublikasında gender bərabərliyi üzrə 2019-2024-cü illər üçün Milli Fəaliyyət Planının layihəsi hazırlanıb. Bununla bərabər Azərbaycan 2020 Gələcəyə Baxış İnkişaf Konsepsiyasının 7.4-cü bəndinin icrasının təmin olunması, Birləşmiş Millətlər Təşkilatının qadınlara qarşı ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında konvensiyası, Pekin bəyannaməsi və fəaliyyət platforması, dayanıqlı inkişaf məqsədləri və digər beynəlxalq sənədlərə uyğun gender bərabərliyi üzrə 2021-2025-ci illər Milli Fəaliyyət Planının layihəsi hazırlanıb, aidiyyatı qurumlarla razılaşdırılıb və Nazirlər Kabinetinə təqdim olunub. 2021-ci il 6 mart tarixində Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə dövlət proqramlarının tərtibi, icrası, monitoringi və qiymətləndirilməsi qaydasına uyğun olaraq sənəd üzərində işlənilir deyə cavabda qeyd olunub. Feminist fəal Gülnarə Mehdiyeva isə deyir ki, reallıq statistikalarda təqdim edildiyi kimi deyil. Əgər biz bu fəaliyyət planına baxsaq, bizə elə gələ bilər ki, 2020-ci ilə kimi ölkədə məişət zorakılığı məsələsi və ya qadınların hüquqları məsələsi ciddi səviyyədə həll olunacaq və kifayət qədər biz irəliləmiş olacağıq. Amma bu illər ərzində əgər biz qadın qətillərinin, qadına qarşı zorakılıq hallarının statistikasına baxsaq, görərik ki, zərrə qədər yaxşılığa doğru heç bir şey dəyişməyibdir və hətta daha betər olmağa doğru gedir. Eyni zamanda həmin fəaliyyət planında göstərilir ki, sığınacaqlar və yardım mərkəzləri yaradılmalıdır. Amma bu, həmin o tarix ərzində, 2012-2020-ci illər ərzindəki o 8 il ərzində heç bir sığınacağın yaradıldığını biz görə bilmirik. Yəni 8 ildə birini belə yenisini demək olar ki, inşa eləməyiblər. Üstəyə gəldə krizis mərkəzləri, yəni orada yardım mərkəzləri qeyd olunur ki, onları da görmürük. Əgər varsa belə, onlar elə fəaliyyət göstərirlər ki, heç kimin onlardan xəbər olmasın. Eyni zamanda orada uşaq hüquqları ilə bağlı çoxlu sayda məqamlar var ki, güya işləyən qadınların uşaqlara baxmasını asanlaşdırmaq üçün nələrsə hazırlanacaqdır ki, bununla bağlı da əyani nümunələr biz görə bilmirik. Ümumiyyətlə, qadınların işə düzəlməsi ilə bağlı ciddi problemlər var, xüsusən də bölgələrdə və onların uşaqlarının qayğısına qalmaq üçün hər hansı bir proqram və ya nümunəyə biz rast gələ bilmirik. Onu deyə bilərəm ki, o fəaliyyət planı kağız üstündə gözəl olsa da, nəticə olaraq biz heç nəyə nail olmamışıq. Məsələ ilə bağlı Milli Məclisin deputatı Nigar Arpadarayının mövqeyini də öyrənməyə çalışdıq. Amma deputatımız cavab verməkdən boyun qaçırdı.